Hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilərimiz. Xoş gördük sizi. Həkim işi komandası olaraq sizin sağlamlığınızı qorumaq üçün, ən əsası bu yolda doğru düzgün tibbi maariflənməyiniz üçün çox güvəndiyimiz həkim mütəxəssislərimizin faydalı məsləhətləri ilə bugün də yenə də qarşınızda olacaq. Diqqətiniz bizdə olsun. Proqramımızın qısa anonsunu keçim. İlk olaraq kişilərdə prostat vəzi xəstəlikləri, onların düzgün müayinə və müalicəsi haqqında faydalı məsləhətlər alacaqsınız. Daha sonra isə rubrikamız yayınlanacaq. Doğru bildiyiniz yanlışlar rubrikası. Daha sonra isə uşaqlarda yay aylarında rast gəlinən xəstəliklər, uşaqlarda D vitamini düzgün qəbulu, peyvəntlər haqqında həkimlərimizdən, faydalı məsləhətlər alacaqsınız. Diqqətiniz bizdə olsun. Sizin üçün proqramımız canlı yayımlanır. Mövzularımızla bağlı suallarınızı həkim at xətəş Instagram səhifəmizə yazıb göndərə bilərsiniz. Həkimlərimiz canlı yayımda cavablandıracaqlar. Belə ilə həmişə olduğu kimi mövzumuza keçməmişdən əvvəl sponsorumuza təşəkkür eləmək istəyirəm. Sponsorumuz Dünyagöz Bakı Xəstəxanasıdır. Fəaliyyətinə 1996-cı ildə başlamış Dünyagöz Xəstəxanalar Qrupu ən müasir texnologiyaların köməyi ilə gözlə bağlı bütün istiqamətlərdə yüzlərlə müalicə üsullarını tətbiq edir. Yüz minlərlə xəstənin göz sağlamlığına qovuşmasını təmin edən Dünyagöz Xəstəxanası 2017-ci ildən artıq Bakıda da açıldı. Dünyagöz Bakının müasir texnologiya ilə təchiz olunmuş binasında miopiya, hipermetropiya və astigmatizm müalicəsində istifadə edilən təkmilləşmiş lazer texnologiyaları, yeni texnoloji məhsul olan ağıllı göz içi linzaların tətbiq edildiyi katarakt əməliyyatları, mikrocərrahiya təcrübəsini tələb edən korneya xəstəliklərinin müalicəsi, diabet əlaqəli göz xəstəliklərinin müalicəsi, retina xəstəlikləri, göz nevrologiyası, göz ətrafı estetik əməliyyatları, glaukoma və üveitin müalicəsinə qədər böyük və uşaq göz sağlamlığına dair bütün sahələrdə göz sağlamlığı xidmətləri göstərir. Dünyagöz Bakı Xəstəxanası ilə əlaqə saxlamaq üçün 012 404 44 69 nömrəsinə zəng edə bilərsiniz. Bir də təşəkkürlər Dünyagöz Bakı Xəstəxanasına. Və qeyd elədiyim kimi ilk mövzumuz çox geniş yayılmış olan kişilərdə prostat vəzi xəstəlikləri haqqındadır. Və bu haqda sizə bütün məlumatları vermək üçün qonağımızı studiyamıza dəvət edirəm. Turan Klinikasının cərrah urologu Pərviz Nəsirov. Doktor, buyurun. Xoş gəlmişsiniz, doktor. Necəsiniz? Xoş gəlmişsiniz, sağ olun. Təşəkkür edirəm gəldiyinizə görə. Buyurun, keçə zəhmət olmasa. Əyləşərdiniz. Bir də təşəkkürlər dəvətimizi qəbul elədiyiniz üçün, gəldiyiniz üçün. Və mən tamaşaçılarımızın nəzərinə bir daha çatdırım ki, suallarınız olarsa prostat vəzi xəstəlikləri ilə bağlı həkim alt xətəş Instagram səhifəmizə suallarınızı yazıb göndərə bilərsiniz. Həmçinin 012 404 31 10 nömrəmizdə aktivdir. Zəng ilə də suallarınızı Pərviz doktora ünvanlaya bilərsiniz. Və doktor, biz başlayaq prostat vəzi xəstəliklərindən. Həmişə tamaşaçılarımızdan gözəl izah edirsiniz prostat vəziyyəsində nədir, funksiyaları nədən ibarətdir. Və bir də həmişə qeyd edirsiniz ki, erkən diaqnostika çox vacibdir müalicənin effektiv olması üçün. Nədir prostat vəzi xəstəliklərində erkən diaqnostika? Erkən diaqnostika, yəni ümumiyyətlə, nəinki prostat vəzi xəstəliklərində, ümumiyyətlə, hər hansı bir xəstəliyin erkən diaqnostikası xəstəliyin simptomsuz, yəni əlaməti əmələ gəlmədən, yəni xəstələri narahat eləməyən bir fazada həmin xəstəliyi lap başlanğıc formada, lap başlanğıc mərhələdə aşkarlamaqdır. Hal-hazır ki, dövrdə ümumdünya təbabətində erkən diaqnostikanın yeri çox almışdır. Yəni, bütün demək olar ki, ixtisaslarda, o cümlədən də urologiyada xəstəliklərin çalışırlar ki, həkimlər lap başlanğıc mərhələdə aşkarlansınlar. Niyə? Bu, xüsusilə onkoloji xəstəliklərə aiddir. Çünki bilirsiniz ki, son vaxtlar dünyada və eyni zamanda təəssüflər olsun ki, Azərbaycanda onkoloji xəstəliklərin, yəni xərçəng xəstəliklərin sayı artır, var, artmaqda da davam edir, təəssüflər olsun. Buna dövlət büdcəsindən xeyli pul xərclənilir, xəstə tərəfindən xeyli pul xərclənilir, böyük streslərə səbəb olur, böyük depressiyalara səbəb olur. Həm xəstə tərəfindən ilk növbədə, digər tərəfindən, həkimlər tərəfindən də məsələn, bir onkoloji xəstəyə sərf olunan məsrəf demək olar ki, 10-15 normal nazoloji vahiddə olan xəstələrə sərf olunan vaxt maliyyə. Və bunlar ona görə də bütün ölkələrdə, eyni zamanda bütün ölkələrin belə deyək də, qabaqçıl alimləri və eyni zamanda da həkimlər oturub fikirləşirlər ki, yəni xəstəliyi erkən vaxtı və xüsusilə onkoloji xəstəlikləri erkən vaxtı tapmaq, aşkarlamaq və onun qarşısını almaq daha hasantı, daha yəni, məqsədə uyğundur. Nəyə ki, onun artıq gecikmiş formasını müalicə eləmək və bu məntiqə uyğundur.
Bu səpkidə, yəni prostat vəzinin xərçəngi və prostat vəzinin ümumiyyətlə şiş xəstəliklərinin erkən diaqnostikası, erkən aşkarlanması da öz əhəmiyyətini itirməyib. Çünki prostat vəzi xərçəngi, prostat vəzinin şiş xəstəlikləri kişilər arasında hal-hazırda ən çox rast gəlinən xərçəngdir. Yəni, məsəl üçün, Şimali Amerika və Avropada kişi əhalisinin, yaşı 50 yaşından qalxmış yuxarı olan kişi əhalisinin 15%-ində bu xəstəlik var. İnkişaf etməkdə olan ölkələrdə isə yaşı 50 yaşından yuxarı olan kişilərin 4%-ində var. Və bu 80-ci illərdə Şimali Amerikada çox böyük bir problemə çevrilmişdi və onlar erkən diaqnostika, ona screening bəzən də deyirlər. Yəni, bu metodlarla başladılar işləməyə və o vaxtdan, yəni, o işləmələr, elmi tədqiqatlar artıq 2000-ci illərin ortalarında öz əhəmiyyətini gətirdi, belə deyək də, gündəmə çıxartdı. Və bundan sonra və bu istiqamətdə, onkoloji xəstəliklərin erkən aşkarlanması istiqamətində Şimali Amerika və Avropada böyük bir araşdırma aparılıb. Məsələn, Amerikada 76 mindən çox olan əhali erkən diaqnostikaya cəlb olunublar. Avropada isə 162 mindən yuxarı olan əhali erkən diaqnostikaya cəlb olunublar və bundan irəli gələn nəticələr olub. Və mən demək istərdim ki, Azərbaycanda da bu məsələ başlayıb. Yəni, bizim kolleqalar arasındakı olan söhbətlərdən və eyni zamanda Milli Onkologiya Mərkəzinin həkimləri arasında. Bu işi özəl xəstəxanada eləmək bir az çətindir. Çünki özəl xəstəxanada bilirsiniz ki, orada olan xidmətlər pullu xidmətdir və ona görə də bu qədər əhalini cəlb eləmək çətin olur. Amma biz bu məqsədlə sponsorlara müraciət elədik, bizim verilişlərimiz əvvəlcədən də olub və aprel, may, iyun aylarında bu işləri elədik. Və əlbəttə ki, o qədər əhalini əhatə eləmək bizə mümkün olmazdı. Ona görə də bizim müayinələrdən, skrininqlərdən keçən əhalinin sayı təqribən yox, dəqiqliyi ilə 182 nəfər oldu. Və artıq 182 nəfərin arasında biz müəyyən nəticələrə çıxar gəldik və bu haqda bir məqaləmiz olub Həkimlərin Təkmilləşdirmə İnstitutunda jurnalı, elm və təbabət jurnalı var, tip, elm və tip jurnalı var orada və yaxın gələcəkdə də Azərbaycan tip jurnalındadır, yəni Səhiyyə Nazirliyin. Bu haqda bizim ikinci məqaləmiz çıxacaqdır və təbii ki, bu erkən diaqnostikadan irəl gələn təcrübə ilə yaxşı olardı ki, bizim hörmətli tamaşaçılarla da biz bölüşək və deyək ki, necə eləmək lazımdır. Yəni, birinci növbədə erkən diaqnostikanı başlamamışdan əvvəl, yəni belə deyək ki, xəstə gəldi, çatdı həkimin yanına, nə qədər də qəribə olsa bu mariflənmə işidir. Yəni, gərək xəstə öz xəstəliyi haqqında və yaxud ehtimaldakı olan xəstəliyi haqqında gərək bilməlidir. Və mən üzümü tamaşaçılara tutub demək istərdim ki, əgər onlar öz xəstəliklərində, özlərində hər hansı bir orqanın xəstəliyi haqqında şübhələri varsa, birinci növbədə mariflənməlidirlər. Yəni, mariflənmiş xəstə həkimin yanına gələndə söhbət özünü hörmət edən profesional həkimdən gedir, əlbəttə ki. Bu daha olur, daha hasan da olur həmin həkimə və xəstə həkim münasibəti, harmoniyası daha yaxşı olur. Birinci növbədə mariflənmə, onun da bir hissəsi olaraq ki, bu verilişlər təşkil olunur. Yəni, sizdən biz öz təşəkkürümüzü bildirməliyik. Və erkən diaqnostikada, dediyim kimi, əsas konsepsiya xəstəliyin simptomsuz mərhələsində hələ, belə deyək də, əlaməti olmadan, ağırlaşma olmadan onu aşkarlamaqdır. Prostat vəzinin şişləri haqqında danışanda, biz onun simptomsuz mərhələsi deyəndə, orada bir qan analizi var, yəni qan gəlirlər 5 dəqiqə, yəni çox qısa müddət ərzində götürülür. Ona prostat spesifik antigen deyirlər, yəni bu onkomarkerdir və birinci növbədə bu qan analizi verilir xəstəyə. Əlbəttə ki, xəstə həkim danışığı, həkimin xəstənin müayinəsində bunu heç vaxt heç kim inkar eləmir. Bu öz növbədə, məsələn, Turan klinikasında bizdə bir anket sorğu vərəqəsi var. Birinci növbədə xəstə gələndə
biz o sorğu vərəqəsində soruşuruq. Çünki prostatın şiş xəstəliklərinin əmələ gəlməsində risk faktorları var. Bəlli olan risk faktorları var. Onlardan biri artan yaşdır, yəni yaşlı olan adamlarda, yəni yaşı nə qədər çoxdursa, bu xəstəliyin əmələ gəlmə ehtimalı daha çox olur. Etnik mənsubiyyət var, yəni məsəl üçün deyək ki, Şimali Amerikada, Avropada və Rusiyada olan, Cənubi Afrikada olanlar bu xəstəliyi daha çox yəni, meyillidirlər. İndi Azərbaycanda hansı rayonlarda bu daha çox meyillikdir? Hələlik bu araşdırmalar aparılmayıb, amma mən hiss eləyirəm ki, aparılacaq. Və irsiyyət, yəni əgər məsəl üçün, birinci xət qohumda bir xəstə varsa, bu riski ən azı 2 dəfə artırır. Yəni, 2-dən çox xəstə olduqda isə risk 5-10 dəfə artırır. Ona görə də mən yenə də özümü tamaşaçıları tutub demək istərdim ki, yəni, əgər onların qohumları, yaxın qohumlarında, birinci xət qohumlarında prostat bəzi şişləri olublarsa da, həmən adamlar artıq 40 yaşından etibarən yəni, özlərini profesional uroloqa müraciət elətdirməlidir. Elə 40 yaşından yuxarı demişkən, yeri gəlmişkən, mən tamaşaçılarımızın nəzərinə doktor bir kampaniyanı çatdırmaq istəyirəm. Bəli. Biz tamaşaçılarımız Turan klinikasında keçirilən kampaniyanı nəzərinizə çatdırım. Yaşı 40-dan yuxarı olan kişilərin nəzərinə prostat vəzinin ultrasəs müayinəsi, qanda prostat spesifik antigen təyini, həkim uroloq məsləhəti hamısı cəmi 24 manatadır. Müraciət edə bilərsiniz Turan klinikasına. Bu kampaniyadan yararlanmağımızı biz sizə tövsiyə edirik, əziz tamaşaçılarımız. Və biz mövzumuza davam edəcəyik. Hal-hazırda bizim bir video görüntümüz var. Buyurun, izləyin. Diagnostik müayinə kabinetləri, son model avadanlıqlarla təmin olunmuş müasir avtomat laboratoriya, pediatriya şöbəsi, ginekologiya və urologiya şöbələri, plastik cərrahiyə və estetik saç həkimi mərkəzi, yüksək ixtisaslı cərrahları ilə xidmətinizdə olan cərrahiyə şöbəmiz sizin sağlam gələcəyinizin ünvanıdır. Sağlamlığınızı Turan klinikasına etibar edin. Ünvan Əhmədli qəsəbəsi, Sarayeva 184, Bakı kinoteatrının yanı. Davam edirək əziz tamaşaçılarımız. Bir daha xatırladım ki, mövzumuz kişilərdə prostat vəzi xəstəlikləri haqqındadır. Qonağımız da Turan klinikasının cərrah uroloqu Pərviz Nəsirovdur. Nəzərinizə çatdırım ki, suallarınız varsa proqramımız canlı yayımlanır. Həkim Atxatiş İnstagram səhifəmizə suallarınızı yazıb göndərə bilərsiniz. Pərviz doktor canlı yayımda cavablandıracaqdır. Və kampaniyandan bir daha istəyirəm tamaşaçılarımız, əziz tamaşaçılarımız nəzərinizə çatdırım. Turan klinikasında keçirilən kampaniyanın yaşı 40-dan yuxarı olan kişilərin nəzərinə prostat vəzinin ultrasəs müayinəsi, qanda prostatın prostat spesifik antigen təyini, həkim uroloq məsləhəti hamısı bir yerdə cəmi 24 manatadır. Buyurub bu kampaniyadan yararlana bilərsiniz Turan klinikasında. Və doktor, biz davam edəyək. Qeyd elədiniz ki, erkən diaqnoz bu qədər vacibdir müalicənin effektiv olması üçün. Ümumiyyətlə, xəstə gəldi, sizə müraciət elədi. Müraciət elədikdən sonra hansı müayinələr aparırsınız? Birinci növbədə xəstənin fiziki müayinəsi aparılmalıdır. Çünki kişilərdə yəni, xarici cinsiyyət üzvləri və eyni zamanda da prostatın özünün müayinəsi var. Yəni, bu mütləq aparılmalıdır. Bunu heç kim inkar eləməyib. Və mən artıq yəni, Azərbaycanda özəl xəstəxana sistemində 10 ildən çox işləyirəm və ona görə də deyə bilərəm ki, özəl xəstəxanaya müraciət eləyəndə xəstə məmnuniyyətini qarşılayan müayinələr olmalıdır. Çünki təəssüflər olsun ki, bəzən xəstələr müraciət eləyirlər, onlara bahalı müayinələr təqdim eləyirlər və yaxud uzun müddətli, yəni cavabı uzun müddətdən çıxan, sonra çıxan müayinələr olurlar. Bu halda xəstə məmnun olmur, o başlayır alternativ ikinci rəy axtarmağa, gedir başqa klinikaya, müayinələrdən keçir, pulunu xərcləyir və beləliklə, axırda, belə deyək də, sadə dilində desək, öz dərdinə dərman tapa bilmir. Amma bu erkən diaqnostikada, xüsusilə erkən diaqnostikada və təsəvvür edin ki, hər hansı bir xəstə eşidib ki, onun böyük qardaşı və yaxud onun atası prostat vəzi xərçəngindən dünyasını dəyişir və o, əlbəttə, o xəstədə bir xof var, məndə mi olacaq mı, olmayacaq. Çünki o
həmin qohumda olan o əziyyəti görüb, o məsrəfləri görüb, əziyyəti görüb və gəlib həkimin yanına. Həkim isə bir ucdan başlayır onu, yəni bahalı-bahalı müayinələrə göndərməyə, xəstə gedir, gəlir və sonucda heç bir şey nəticə əldə edilmir. Təbii ki, yəni bu xəstə şikayət deyiləyəcək və bunun şikayəti də başa düşüləndir. Ona görə də erkən diagnostikada optimallaşdırma deyilən bir termin çıxıb son vaxtlar. Yəni, optimal müayinələr hansı olmalıdır? Müayinələr çox ola bilər, amma onların içərisində optimal müayinələri seçmək, optimallaşdırma adlandırılır. Və dediyim kimi, bu xüsusilə erkən diagnostika aiddir. Həmin müayinələr tez olmalıdır, onlar ucuz olmalıdır, təhlükəsiz olmalıdır, asanlıqla icra olmalıdır və təkrarlana bilinməlidir. Yəni, əgər hər hansı bir səbəbdənsə, biz çox nadir hallarda olur, amma tamaşaçılar bilir ki, deyir ki, qanı götürdü, qan laxtalandı, qaldı, təzdən götürməyə ehtiyacı var. Bu, həmin müayinələr bu kriteriyalarından olmalıdır. Yəni, təzdən təkrarlanmaq ehtimalı olmalıdır, tez olmalıdır, ucuz olmalıdır və həmin xəstəliyə xas olmalıdır və eyni zamanda da proqnoz verilə bilən olmalıdır. Bu kriteriyalarından, yəni erkən diagnostikada yəni bu kriteriyalar gərək olmalı, bu da mənim fikrim deyil, yəni bu ədəbiyyatda artıq tapılır. Bu istiqamətdə, yəni prostat bəzinin erkən diagnostikasında bəlli olan yəni, fiziki müayinədir. Çünki xəstə gəldi, həkim burada sizi müayinə eləyəcək və prostatı da yoxlamaq orada metodu var. Yəni o müayinə olunacaq. Dediyimiz o prostat spesifik antigendə o həmin gün hazır olur, yəni qandan götürülür və eyni zamanda prostat bəzinin ultrasəs müayinəsi. Bax, bu üç müayinə doğrudan da prostat bəzinin vəzidə problem var mı, yoxdur mu, var, yox sualına həmin gün, bəlkə də bir neçə saatdan sonra cavab verilə bilər. Və əlbəttə ki, yəni bu xəstə məmuniyyətinə gətirib çıxarır. Artıq o müayinələrdən irəli gələrək, əgər hər hansı bir müayinədə şübhə varsa, bəli, ondan sonra başlayır digər müayinələr getməyə. Yəni bu, prostat bəzinin transrektal ultrasəs müayinəsidir, multiparametrik maqnit rezonans tomografiyasıdır və bu da dediyim kimi artan, belə deyək də, həm maliyyə ilə, həm də ki, vaxt ilə gedir. Və dediyim kimi, bu aprelin ortasından, belə hesab eləyək, may-iyun aylarında Turan klinikasında erkən diagnostikada biz 182 nəfəri müayinədən keçirdik. Oğlanın içərisində 18 nəfərdə, yəni prostat bəzi xərçənginə şübhə oldu. Yəni, bu çox böyük bir rəqəmdir. Yəni, 182 nəfərdən 18 nəfər. Bu demək sözdür ki, hər 10 nəfərin birində deməli bu xərçəngi şübhə var. Hələ biz onu, belə deyək də, əminliklə onu diagnostikasına qoymuşuq. Burada hələ biz ola bilər ki, çünki erkən diagnostikada bəzən qaçılmaz, yəni belə deyilir, var, lokallaşıb, çox dərindir, amma biz onu aşkarlaya bilmirik. Hətta, məsəl üçün, maqnit rezonans tomografiyası da aşkarlaya bilmirik. Yəni, bu az faiz təşkil edir. Amma dediyim kimi, yəni 10 nəfərdən birində, yəni orta yaş həddi 65-70 yaş arasında idi. Yəni, bu xəstəlik aşkarlandı və mən çox şadam ki, yəni o... Yəni, həmin xəstələr, doğrudan da xəstələrlə bizim aramızda hal-hazırda da əlaqə var. Bir xəstələrin bəziləri çox böyük müvəffəqiyyətlə əməliyyat olunublar. Mən tamaşaçılara demək istərdim ki, yəni, prostat bəzinin xərçəngi erkən aşkarlananda, yəni, başlanğıc mərhələdə aşkarlananda, o tam müalicə olunandı, tam müalicə olunandı və gözəl cərrahın əlində, yəni, o sadəcə olaraq, belə deyək də, əməliyyatdan sonra həmin xəstələr Allah təala onlara nə qədər ömür veribsə, o qədər də yaşayırlar. Amma əlbəttə ki, artıq yayılmış formasında olanda bu ilkin növbədə əlbəttə xəstənin canı gedir. Yəni, ağrıları olur, şikayətləri olur, sidik buraxmada problemlər olur, bəzən sidiyə gedə bilmir. Və bizim də üzərimizə çox böyük ağrılar düşür. Yəni, təbii ki, yəni maliyyə məsələləri də burada çox qat-qat yüksək olur. Amma erkən vaxtlarda isə bu o qədər də eləmir. Yenə də demək istəyirəm ki, prostat bəzinin xərçəngi nə müalicəsinə yanaşma, müalicəyə yanaşma çox müxtəlifdir. Yəni, iki əkiz qardaşda xərçəng ola bilər, prostat bəzinin xərçəngi. Birinə yanaşma bir cür ola bilər, başqasına başqa cür ola bilər. Yəni, bunu tamaşaçılar bilməlidir. Ona görə də
Bəzən bizdə sadəcə olaraq nəzarət altında, nəzarətə götürürük bu xəstələri, heç bir müalicə təyin eləmirik. Mütəmadi olaraq, yəni onları nəzarətə alırıq. Çox hallarda proses xərçəng lokallaşmış olur, inkişaf eləmir. Onun inkişafını görəndə, biz artıq görəndə ki, daha bəli bu inkişafa meyillidir. Bəli, bu halda biz artıq aktiv müalicə tədbirləri görməyə başlayırıq. Həmişə də cərrahi əməliyyat olmur. Prostat vəzinin müalicəsində dərman preparatları da var, palliativ müalicələr də var. Məsələn, yaşı 75-dən yuxarı olan və lokallaşmış prostat vəzi xərçəngi aşkarlayanda biz sadəcə olaraq o həmin xəstənin vəziyyətini yaxşılaşdırmaq üçün, yəni silik buraxmasını yaxşılaşdırmaq üçün preparatlardan istifadə edirik. Dediyim kimi, son vaxtlar o prostat vəzi, prostat spesifik antigen, yəni o qan analizinin təyinindən əlavə olaraq ultrasəs müayinəsi var. Bu, yəni transrektal ultrasəs müayinəsidir və mən çox böyük bir fəxrlə deyə bilərəm ki, Turan klinikasında bu transrektal ultrasəs müayinəsini icra edib, onun interpretasiyası, yəni onun nəticəsini və Doppler o transrektal ultrasəs müayinəsini icra edən mütəxəssislər də var. Yəni biz həmin mütəxəssislərlə birlikdə, yəni bahəm çalışırıq və dediyim, adlandırdığım o 18 nəfərdə xərçəngin ilkin fazasının aşkarlanmasında həmin mütəxəssislərin rolu əvəzsiz olunmazdır. 18 nəfərin içərisində, yəni biz təqribən 12 nəfəri əməliyyat elədik. Yəni bu əməliyyat çox böyük müvəffəqiyyətlə yəni keçdi. Əlbəttə ki, indi onlardan 18 nəfərin içərisində, daha üzr istəyirəm, yəni bu 182 nəfərin içərisində, bəli, biz 19 nəfərə əməliyyat elədik. Digərləri isə yəni ixtisaslaşdırılmış onkoloji mərkəzlərə yəni göndərdik. Hələlik yəni nəticələrimiz yaxşıdır və biz bu proqramanı, yəni bu diaqnostikanı inkişaf eləyib, yəni davam eləmək fikrindəyik və ümid edirəm ki, həmin bu erkən diaqnostika Azərbaycanda fəaliyyət göstərən digər özəl xəstəxanalarda da öz yerini tapacaqdır. Əsas məqsəd nədir? Əsas məqsəd burada odur ki, bizim xəstələrimiz bir çox hallarda ümumi profil həkimlərinə, yəni terapevtlərə və yaxud sahə həkimlərinə müraciət edir. Mən eyni zamanda özümü ümumi profil həkimlərinə tutub demək istəyirəm ki, yəni yaşı 50-dən yuxarı olan xəstədə aşağı silik yolları simptomları, yəni silik buraxmada problemlər çıxırsa, onlar mütləq yəni uroloqa göndərsinlər. Çünki prostat vəzi xərçəngi artıq Azərbaycanda yəni görünür, Azərbaycanda yəni o yeri var. Rast gəlmə tezliyi təəssüflər olsun ki, artmaqdadır və elə olmasın ki, yəni həmin xəstələr bir neçə ildən sonra artıq ağırlaşmış formada həmin həkimlərə qayıdıb desinlər ki, bəs o vaxtı mən sizin yanınıza gəlmişdim. Necə oldu ki, indi isə ağırlaşmış formaya gəlib çıxdı. Bu qədər. Doktor, bizim bir tamaşaçımız qeyd edir ki, mənim 33 yaşım var, bu kampaniyadan mən də istifadə edə bilərəmmi? Siz kampaniyada 40-dan yuxarı dedik. Bəli, təəssüflər olsun ki, yəni 40-dan aşağı olan xəstələrdə, yəni elm bilmir ki, 40-dan aşağı olan hər hansı bir xəstədə prostat vəzi xərçəngi olub. Hətta məsəl üçün birinci xətt qohumlar 65 yaşında həmin xərçənglə rəhmətə gedə bilərsə, yəni erkən aşkarlanma belə deyək də siyasəti 40 yaşından sonra başlayır. Amma əgər yoldaş istəyirsə müraciət eləməyə, öz belə deyək də digər prostat problemləri varsa, buyurub müraciət eləyə bilər. Biz açıq, yəni elə bir şey yox. Evə, doktor, biz mövzumuza davam eləyəcəyik. Əziz tamaşaçılarımız, hal-hazırda bir video görüntümüz var. Buyurun, izləyin.
Bir xəstəyəm, bir prostat qoyum. Gəlmişəm, sümrəti yaxşı. Həkimlərə razıyam. Sağ olsun ki, yaxşı gəlir. Yaxşı başa sağ oldu. Yoxladı, nəticəsində dedi. Dedi, sən deyən bir şey yox. Qorxulu bir şey yox. Narahat olun. Bu da getdiyib, hardasa bir... Onlar da bir 6-7 ay bundan qabaq əmələ gəlmişdi. Sonra yavaş-yavaş başladı bu şişməyə. Axır gəldim Pərviz doktorun yanına. O məni qəbul elədi ki, Allah canını sağ eləsin, çox gözəl həkim. Mənə müayinə elədi, dedi, qorxma, elə bir şey yoxdur. Prostata sənin operasiya eləmək lazımdır. Operasiya elədilər, indi hal-hazırda çox yaxşıyam. Bayra vabşi gedə bilmirdim, çox çətinliklə gedirdim. İndi yavaş-yavaş düzəlib hamısı, əladır, gözəldir. Çox gözəl burada qarşılandım, hər şey də yaxşıdır, əladır. Allah heç kimi xəstələndirməsin, ancaq işdir də, həyatdır, hər şey adamın başına gəlir. Bunlar da gəlib, bax, Pərviz doktor kimi bu doktorların qəbuluna düşdünlər, onlar sağ salamat, buradan da yola salsınlar, öz evlərinə, işlərinə, öz balalarının üstünə sısın geçsin. Mən əməliyyat olmuşam yırtıqdan bilə prostat vəzidən. Əməliyyat çox müvəffəqiyyətlə keçək, hər şey yaxşıdır. Davam edir əziz tamaşaçılarımız. Bir də xatırladım ki, mövzumuz kişilərdə prostat vəzi xəstəlikləri haqqındadır. Qonağımız Turan Klinikasının cərrah uroloqu Pərviz Nəsirovdur. Mən yer gəlmişkən Turan Klinikasında olan bir kampaniyanı bir daha sizin nəzərinizə çatdırmaq istəyirəm əziz tamaşaçılarımız. Yaşı 40-dan yuxarı olan kişilərin nəzərinə prostat vəzi ultrasəs müayinəsi, qanda prostat spesifik antigenin təyini, həkim uroloq məsləhəti hamısı bir yerdə cəmi 24 manatadır. Buyura bilərsiniz Turan Klinikasına, bu kampaniyadan yararlana bilərsiniz əziz tamaşaçılarımız. Biz davam edəyəm özümüzə doktor. Mən amma istəyərdim bu görüntümüzdə olan kombinə olmuş əməliyyat haqqında tamaşaçılarımıza məlumat verəmiz. Bu verdiyimiz video materialda son xəstədə, yəni eyni zamanda həm qasıq yırtığı var idi, hər iki tərəfdə qasıq yırtığı, onu bizim tamaşaçılar bəlkə qrija kimi eşidir bilər, yəni yırtıqla. Və eyni zamanda prostat vəzisində, yəni xoş xasiyyəli şiş var idi. Biz o xoş xasiyyəli şişi endoskopik, yəni kəsik aparmadan icra elədik və təbii ki, yəni hər iki tərəfdə də qasıq yırtıqlarını da ləğv elədik, plastik elədik. Burada nəyə görə bu maraqlı bir xəstədir? Çünki bəzən belə deyək, yenə də ümumi profil həkimlər, yəni xəstə görür ki, onun hər iki tərəfində qrijası var, amma prostat vəzi müayinə olunmur. Sən demə onun o qrijasının səbəbi, yəni o yırtıqların səbəbi daimi uzun müddət, təsəvvür edin ki, xəstə 1 il, 2 il hər dəfə CD-yə gedəndə, yəni gücənərək gedir və təbii ki, bu qarnın ön divarına böyük bir təzyiq çıxır və yırtıqlar çıxır. Təəssüflər olsun ki, yəni təkcə bizim ölkədə yox, digər ölkələrdə də olub ki, yəni belə halda xəstə müraciət eləyir ümumi cərrahlara və yaxud ümumi profillərə, onun yırtığını əməliyyat eləyirlər və bu ilə də çıxır gedir. Yəni heç prostat vəzini heç baxmırlar da, ümumi eləmirlər. Amma biz bu xəstədə biz eyni zamanda, yəni həm hər iki tərəfdə yırtığın, həm də ki, prostat vəzini endoskopik olaraq, yəni əməliyyat, daha doğrusu, kəsiyə aparmadan, yəni icra elədik. Bu yerdə yaxşı olardı ki, mən tamaşaçılara deyim ki, prostat vəzinin endoskopik əməliyyatı, yəni narkoz vermədən, kəsiyə aparılmadan, yəni müasir təbabiyyətdə geniş yayılmışdır və Turan Klinikasında bu əməliyyatları biz müvəffəqiyyətlə icra edirik. Burada mən istərdim ki, bizim hörmətli rejissorlardan xahiş edeyim ki, bu ekranda prostat vəzinin anatomiyasını qısaca olaraq başa salım. Yəni, prostat vəzi silik kisəsinin altında şabalada bənzər və təqribən şabalıt ölçüsündə yerləşən bir vəzidir. Yəni, silik kanalı, yəni silik kisəsinin ortasından, silik kisəsindən keçərək, yəni prostat vəzinin ortasından keçərək, yəni belə formada silik xarici olunur və təbii ki, prostat vəzidə hər hansı bir problemlər olanda birinci növbədə silik buraxmada problemlər yaranır. Amma bizə çoxları müraciət edir, deyir ki, prostat vəzidə məndə deyiblər ki, şiş var, yəni xoş xasiyyəli şişdir, onu bəzi yerlərdə adenomada deyirlər. Bunu müalicə eləməsən, bu bəd xasiyyəliyə çevriləcək. Bu tamamilə yanlış bir məlumatdır. Çünki
prostat bəzinin xoş xasiyyəli şişi çox hallarda, demək olar ki, yəni 80% hallarda prostat bəzinin tranzitor zonasından inkişaf edir, yəni orta hissəsindən inkişaf edir. Prostat bəzinin dediyim kimi, yəni bu şişkinlik, bəd xasiyyəli şiş isə prostat bəzinin periferik zonasından inkişaf edir və çox-çox nadir hallarda, yəni təqribən 10-12% hallarda CD kisəsində ilkin olaraq sirayət edir, amma yəni bir qayda olaraq arxaya, yəni toxum kisəciklərinə, artıq toxum kisəciklərində problemlər olandan sonra artıq o CD kisəsində inkişaf edir. Yəni hətta bu mərhələdə belə, yəni prostat bəzini, yəni yaxşı cərrahi yoluna, bu yoluna götürülür, yəni tam götürülür, ətrafdakı olan damarları da zədələməmək şərti ilə və CD kanalın CD kisəsindən birləşdirilir. Yəni müasir təbabətdə hətta o kişilərin belə deyək də, kişilik qabiliyyətini saxlamaqla bu əməliyyatı icra eləmək metodları var. Buna görə tamaşaçılar bilməlidirlər. Və bu metodlar, yəni laparoskopik yolundan da icra olunur, yəni açıq yolundan da icra olunur. Bu metodların inkişafı hələlik təbabətdə öz yerini tapır. Yəni, məsəl üçün, Rusiyada və Şimali Amerikada, Avropanın bir çox ölkələrində artıq robotik, yəni robot yolu ilə inkişaf edir. Mən çox ümid edirəm ki, gələcəkdə də bu belə olacaq Azərbaycanda. Bu diaqrama istəyirəm ki, tamaşaçıların nəzərinə çatdıram. Çünki burada ortada olan PVH, yəni prostat bəzinin hiperplaziyası, yəni prostat bəzinin şişkinliyi deyilən bir yer. Nədir bu? Yəni bu adenoma deyilən ki, o xəstəlik var. Onun əmələ gəlmə səbəbləridir. Burada 4 səbəb yazılıb. Metabolik sindrom, hormonal dəyişikliklər, iltihab prosesi, yaş ilə əlaqədar toxuma dəyişkənliyi. Bax, bu metabolik sindrom, bir də hormonal dəyişikliklər və yaşla əlaqədar. Bax, bu 3 faktor, yəni xəstədən asılı olmayan faktorlardır. Yəni, əgər xəstədə şəkərli diabet inkişaf edirsə və yaxud hər hansı bir səbəbdən digər hormonal dəyişikliklər baş verirsə və yaxud o məcbur olursa hər hansı bir hormon preparatlarını qəbul edəsin, yəni bu əlbəttə ondan asılı olmuyor. Yaş da, yəni insan böyüdükcə yaşlaşır. İstərdim ki, tamaşaçılara bir qədər bu iltihabı prosesi haqqında danışım. Bax, bizim son vaxtlar belə deyək də, prostatizm, yəni prostat ilə əlaqədar olaraq cavan adamların, cavan nəslinin müraciəti daha çox artıb. Yəni, hətta məsəl üçün ədəbiyyatda da deyirlər ki, yəni prostatın xəstəlikləri cavanlaşıb. Da? Bu nə ilə əlaqədardır? Çünki o ilə əlaqədardır ki, yəni o silik cinsi yoluna keçən iltihabı proseslərlə əlaqədardır və ilkin olaraq, əgər bundan olan, əvvəlki olan şəkli fikir versə, bu iltihabı proses kişilərdə CD kanalı ilə başlayır və artıq prostata çatanda çox-çox nadir hallarda CD kisəsinə qalxır. Elə bil ki, prostat bəzisi həmən iltihabı özünə bir qubqa kimi, yəni bir tənzif kimi çəkir. Və bu proseslər yəni burada başlayır qalır. Əvvəllər prostat bəzinin şiş xəstəliyi ilə istər xoş xəstəli, istərsə də bəd xəstəli şişlər arasında iltihabın olması, yəni soyuq dəymənin və yaxud onu tamaşaçılar deyirlər, vaspaleniyanın olması arasında bir əlaqə yox idi. Amma yəni araşdırmalar aparıldı. Yəni belə aydın oldu ki, doğrudan da iltihabı prosesin, uzun müddətli gedən iltihabı prosesin və bəzən isə onun müalicə olunmaması və yaxud səhv müalicə olunması doğrudan da prostat bəzinin şiş xəstəliklərini gətirib çıxarır. Çünki, məsəl üçün, bunu sübut eləmək üçün uzun müddətli tədqiqatlar lazım idi. Çünki deyək ki, 30 yaşındakı olan adam əgər bu xəstəliyi tutubsa və 60 yaşında indi o da şiş xəstəliyi əmələ gəlibsə, 30 il vaxt lazımdır. Yəni, ona görə də bu teoriya, bu nəzəriyyə bu yaxınlarda yəni öz yerini tapmışdı. Ona görə də mən tamaşaçılara özümü tutaraq demək, yəni profilaktik, erkən diagnostika qoyanda da biz xəstələrdən soruşuruq ki, yəni, siz cavanlıqda, yəni xəstəliklər, o bəlli xəstəliklər, cinsi yoluna keçən xəstəliklər keçdimisiniz, yoxsa yox? Əlbəttə, onların keçilməsi də o modifikasiya olmuş bir risk faktorudur. Yəni, bu yenə də bir faktordur.
Belə risk faktorları demişkən, mən istəyərdim, məhz prostat vəzi xəstəliklərində risk faktorları bizim tamaşaçılar üçün sadalayardınız. Bəli, çox gözəldir. Yəni, o dediyim, o 182 nəfərin içərisində, dediyim kimi biz anket sual formasında onlardan soruşurduq. Risk faktorlarda biz qeyd edirdik və bizdən asılı olmayan risk faktorlar, yəni əsasən bəlli olan risk faktorlar dediyim kimi o irsiyyətdir, yaşdır, bir də ki, etnik mənsubiyyətdir, yəni xəstədən asılı deyil. Amma modifikasiya olunmuş risk faktorlar var. Bunlar hansılardır? Bunlar birinci növbəli siqaret çəkmədir. Yəni biz gördük ki, doğrudan da o şiş xəstəliyi siqaret çəkənlər arasında daha çox rast gəlinir. Bu o demək söz deyil ki, bütün siqaret çəkənlərdə şiş xəstəliyi var və yaxud siqaret çəkməyənlərdə bu yoxdur. Amma siqaret çəkmək doğrudan da böyük bir risk faktordur. Yəni, çox adamlar bilirlər ki, əgər kimsə siqaret çəkirsə, bu ağciyər və bronxların xərçənginə gətirib çıxardır. Amma çox az adam bilir ki, siqaret çəkəndə o siqaretin toksinləri, nikotin, eyni zamanda da sidiyə, belə deyək də, sadə dildə desə, qarışır və sidik kisəsindən gəlib keçir. Yəni, sidik kisəsinin şişi və prostatın şişi ən çox siqaret çəkən adamlarda rast gəlinir. Digər faktorlar, məsələn, biz ən çox prostat vəzinin xoş xasiyyəli şişlərini və eyni zamanda aşağı sidik yollarını, simptomlarını şəkərli diabet xəstələrində gördük. Yəni, bu şəkər xəstələrində gördük. Bu, təəssüflər olsun ki, şəkər xəstəliyi hal-hazırda milyonların xəstəliyidir. Əvvəllər, əgər 50 yaşından əvvəl əsasən bu xəstəlik rast gəlinirdi, indi isə bir də görürsən ki, 70 yaşında olan kişi deyir ki, 2 il bundan əvvəl mən xəstəlik tapdım, yəni şəkər xəstəliyi tapdım. Ona görə də üzümü hörmətli tamaşaçılara, kişilərə tutaraq deyirəm ki, öz sağlamlığınızı qoruyun. Əgər hər hansı bir sağlamlığınızda problemlər varsa, profesional həkimlərə müraciət edin. Qoymayın ki, öyle bir mərhələyə gəlsin, çatsın ki, ondan sonra həm siz, həm də ki, həkim başını tutsun, desin ki, indi gəlin, bunu necə həll eləyək. Yəni, bu ikinci. Üçüncüsü də əlbəttə bizim qidalarımızdır. Səhər təəssüflər olub. Mən verilişin əvvəlində dedim ki, məsəl üçün, o prostat vəzinin xərçəngi inkişaf etmiş ölkələrdə kişi əhalisinin, yaşı 50-dən yuxarı olmuş kişi əhalisinin 15%-ində var. İnkişaf eləməkdə olan ölkələrdə isə 4%-ində var. Bu nə ilə əlaqədərdir? O nə əlaqədərdir ki, inkişaf eləmiş ölkələrdə qida rasionları, yəni qidalar doğrudan da dəyişilir. Prosesləşdirilmiş, yəni o təbii qidalar qalır qıraqda, belə deyək də, supermarket qidaları ortaya çıxır. Bu, əsasən ət və ət məhsullarına aiddir. Yəni, prosesləşdirilmiş ət məhsullarına aiddir. Kalbasalardır, sasikalardır. Sonra müəyyən o rəngli-rəngli sulardır. Olan adlarını çəkmək istəmirəm. Yəni, bunlar ki, gəlir, yəni prosesləşdirilir. Süd məhsulları yenə də prosesləşdirilir. O, təbii neymətlərdən çox uzaq olur deyənə. Ona görə də əlbəttə ki, onlarda müəyyən qatqılar da var. Yəni, o həmən qidalarda çox bir çox qatqılar da var. Yəni, bu fast foodlar var. Məsələn, çoxlu şəhərdə fast foodlar var. Onlarda da prosesləşdirilmiş ətlər var. Bunların hamısı artıq doğrudan da sübut olunub ki, prostat vəzinin xərçənginin inkişafında risk faktorlardan biridir. Digər risk faktorlar da vardır ki, müəyyən sənət sahiblərində bu ola bilər, müəyyən ekoloji faktorlarında olması ola bilər. Amma bu hal-hazırda, yəni belə deyək də, araşdırma səviyyəsində də öz mütləq təsdiqini hələ tapmayıb. Mən istəyirəm, yenə də tamaşaçılarımızın nəzərində bir kampaniyanı çatdırım. Məhz tamaşaçılarımız Turan klinikasında keçirilən kampaniya haqqında yaşı 40-dan yuxarı olan kişilərin nəzərinə prostat vəzinin ultrasəs müayənəsi, qanda prostat spesifik antigen təyini, həkim uroloq məsləhəti cəmi, hamısı bir yerdə cəmi 24 manatadır. Buyura bilərsiniz Turan klinikasına, bu kampaniyadan yararlana bilərsiniz əziz tamaşaçılarımız. Və doktor, bizim vaxtımız əslində çox az qalıb. Mən istəyərdim, bu elə prostat spesifik antigen haqqında da qısa da olsa məlumat verəm. Bəli, elə qaqraz bizim slaydımız da gəldi. Dediyim kimi, prostat spesifik antigen prostat vəzi xərçənginin, prostat vəzi şişlərinin aşkarlanmasında çox
tez, təhlükəsiz, ucuz, spesifik, sensitiv təkrarlanı bilinən və proqnoz verilə bilinən bir müayinədir. Yəni, prostat spesifik antigen. Yəni, bir çox ölkələr erkən diagnostika deyəndə məhz prostat spesifik antigeni ortaya atmışlar. Onun da göstəriciləri müxtəlif olur. Onun normadan, daha doğrusu normal çərçivəsində olması, bu o demək siz deyil ki, sizdə bu xəstəlik yoxdur. Artıq onu siz, belə deyək də, öz urologunuza müraciət edib soruşa bilərsiniz. Amma gedirsiniz, qan analizi verirsiniz və bir gün içərisində bu analiz çıxır və beləliklə sizin bir çox suallarınızı artıq yəni, cavab verilir. Yəni, bu çox gözəl bir müayinədir və mən istərdim ki, tamaşaçılar, əgər bizə baxırlarsa və əgər özlərində bir şübhələri varsa, bu müayinədən keçsinlər. Çox ucuz. Yararlanmaqla, bəli, məsələ... çox ucuz, çox ucuz. Yəni, təkcə spesifik antigen elə bir müayinə deyil. Qan analizi. Kampaniyada olmasa, təkdə olaraq verə bilər. Bəli, təkdə ola bilər, kampaniyadan da ola bilər. Çünki bizdə olan o kampaniya, o 24 manat yalnız məsrəflərə sərf olunur. Orada Turan Klinikasının heç bir... Belə deyək də, qazancı yoxdur. Təşəkkür edirəm buna görə də sizə. Doktor, çox təşəkkür edirəm. Sağ olun, çox sağ olun. Həmişə kimi faydalı məlumatlar ötürdüyünüz üçün tamaşaçılarımıza. Yenə gözləyici istəyir. Sağ olun, çox sağ olun. Və əziz tamaşaçılarımız, bir daha xatırladım ki, qonağımız Turan Klinikasının cərrah-urologu Pərviz Nəsirov idi. Mən sponsorumuza təşəkkürümü bildirmək istəyirəm və bəzi məlumatları sizin nəzərinizə çatdırım. Sponsorumuz Dünyagöz Bakı xəstəxanasıdır. Fəaliyyətinə 1996-cı ildə başlamış Dünyagöz Xəstəxanalar Qrupu ən müasir texnologiyaların köməyi ilə gözlə bağlı bütün istiqamətlərdə yüzlərlə müalicə üsullarını tətbiq edir. Yüz minlərlə xəstənin göz sağlamlığına qovuşmasını təmin edən Dünyagöz Xəstəxanası 2017-ci ildən artıq Bakıda da açıldı. Dünyagöz Bakının müasir texnologiyaya təchiz olunmuş binasında miopiya, hipermetropiya və astigmatizm müalicəsində istifadə edilən təkmilləşmiş lazer texnologiyaları, yeni texnoloji məhsul olan ağıllı göz içi linzaların tətbiq edildiyi katarakt əməliyyatları, mikro cərrahiyyə təcrübəsini tələb edən korneya xəstəliklərinin müalicəsi, diabetlə əlaqəli göz xəstəliklərinin müalicəsi, retina xəstəlikləri, göz nevrologiyası, göz ətrafı estetik əməliyyatları, glaukoma və üveitin müalicəsinə qədər böyük və uşaq göz sağlamlığına dair bütün sahələrdə göz sağlamlığı xidmətləri göstərir. Dünyagöz Bakı xəstəxanası ilə əlaqə saxlamaq üçün 012 404 44 69 nömrəsinə zəng edə bilərsiniz.